Hələ qədim dövrlərdən insanlar itburnu bitkisini bir çox xəstəliklər zamanı dərman əvəzi kimi istifadə ediblər. Elə bu gün də itburnu bitkisinin müalicəvi xüsusiyyətləri haqqında məlumatı olanlar apteklərə üz tutmağa tələsmirlər. Çünki bu bitki bir çox dərdlərə dərmandır. Sağlamlığınız üçün çox böyük əhəmiyyətə sahib olan itburnunun faydalarına keçməzdən əvvəl sizin üçün faydalı ola biləcək videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olaraq bildirişləri aktiv etməyi unutmayın. Öz zəngin tərkibinə görə itburnunun insan sağlamlığı üçün saymaqla bitməyən faydaları var. Xalq arasında onu yabanı qızılgül, köpək gülü kimi adlandırırlar. Əvvəlcə itburnudan dəmlənmiş çayın faydalarına nəzər salaq. Bu çay immuniteti gücləndirir, iltihabı proseslərin qarşısını alır, soyuqdəymə zamanı olduqca xeyirlidir. Sinir sistemini sakitləşdirir, böyrəklərdə və öt kisəsində daşların əmələ gəlmə riskini azaldır, mədə ağrılarını götürür, bağırsaqların təmizlənməsinə kömək edir. Ürək damar xəstəlikləri üçün faydalıdır, iştahı açır, qan təzyiqini aşağı salır, maddələr mübadiləsini normallaşdırır, sidiqovcu xassəyə malikdir, orqanizmin ümumi tonusuna müsbət təsir göstərir. İtburnu çayını hazırlamaq üçün 2 qaşıq itburnu meyvəsini xırda hissələrə bölmək, üzərinə 250 qram qaynar su əlavə edərək 10 dəqiqə dəmdə saxlamaq lazımdır. İstifadə zamanı zövqə uyğun az miqdarda şəkər tozu yaxud da bal əlavə etmək olar. Çay içməzdən əvvəl bir neçə dəfə steril tənzifdən süzün. Bu çox vacibdir. Məsələ burasındadır ki, itburnunun içərisində kiçik tükçüklər var ki, bu tükçüklər mədə bağırsaq sisteminə düşdüyüdə onu qıcıqlandıra bilər. İtburnu çayını gün ərzində 2-3 dəfə yarım stəkan olmaqla qəbul etmək olar. Çaya zövqə görə bal əlavə etmək olar. Bal çayın faydalı xüsusiyyətlərini daha da artıracaq. Lakin nəzərə almaq lazımdır ki, balı isti çaya əlavə etmək olmaz. Bu halda balın faydası kəskin azalır. Dəmləməni 1-2 həftə ərzində qəbul edin, sonra 1-2 həftə fasilə verin və yenə qəbul edin. Yetişmiş itburnunun tərkibi A, B1, B2, B6, C, Y, K, P, PP və RY vitaminləri, kalium, natrium, kalsium, sodium, magnezium, fosfor, dəmir, marqaniz, xrom, molibden, mis, kobalt və s. mineralları, zülallar, karbohidratlar, liflər, sərbəst orqanik turşular, tanin, boyaq maddələri, karotin, riboflavin, limon və alma turşusu, şəkər, fitonosidlər, pektinlər və efir yağları ilə zəngindir. Məhz bu səbəbdən itburnu təbii polivitamin sayılır. Uşaqlara, yaşlı, zəifləmiş, xəstə insanlara itburnu dəmləməsini ümumi möhkəmləndirici vasitə kimi vermək olar. İtburnunun tərkibində olan C vitamininin miqdarı qara qarağatdan 5-10 dəfə, limondan isə 40 dəfə çoxdur. İtburnu az kalorili bitkilərdəndir. Onun qurusunun 100 qramında 284 kilokalori var. İtburnudan xalq təbabətində həm təzə, həm də qurudulmuş formada geniş istifadə edilir. Bu gilə meyvənin nadir xüsusiyyətləri onu bir çox xəstəliklər və pozulmalar zamanı çox təsirli müalicəvi vasitə edir. İtburnu bitkisindən arıqlamaq üçün də istifadə etmək olar. Bunun üçün 1 litr qaynar suya 3 xörək qaşığı itburnu meyvəsi əlavə etməli və 12 saat saxlanılmalıdır. 2 həftə ərzində hər gün yeməkdən 30-40 dəqiqə əvvəl 1 stəkan içməklə istənilən nəticəni əldə etmək olar. Hamilə qadınların itburnu bitkisinin çayından istifadə etmələri məsləhətdir. Gələcək analar bununla orqanizmlərinin müqavimətini gücləndirərək müxtəlif viruslardan özlərini qorumuş olarlar. Xanımlara gün ərzində 1-2 stəkan itburnu çayı yaxud dəmləməsi kifayətdir. Böyrək xəstəliklərindən şikayətlənənlər üçün itburnu bitkisi olduqca faydalıdır. Böyrəklərin iltihabı zamanı 3 xörək qaşığı itburnu meyvəsi ilə 6 xörək qaşığı qarğıdalı saçağını yarım litr qaynar suda qaynatmamaq şərti ilə dəmləmək lazımdır. 12 saat saxladıqdan sonra süzmək və 3 ay ərzində gündəlik olaraq yeməkdən qabaq 100 qram içmək lazımdır. Əgər üzünüzdə olan çəhrayı rəngli, yəni bizim uqri dediyimiz nöqtələr varsa, onda köməyinizə itburnu gəlir. 10 qram itburnu 100 ml suda qaynadılır. 5 dəqiqə qaynadıqdan sonra 1 saat soymağa buraxılır. Sonra alınmış lasyon ilə səhər və axşam üst silinir. Qadınlarda uşaqlığın soyuq dəyməsi zamanı 1 xörək qaşığı itburnu dənəsini 2 stəkan suda 10 dəqiqə ərzində qaynadın və 1 sutka qalsın. Üzərinə zövqə görə şəkər tozu əlavə edib gündə 2-3 dəfə yarım stəkan için. Turşuluq dərəcəsi aşağı olan qastrit zamanı 2 bağa yarpağı, 2 çoban yastığı, 1 itburnu, 1 boy madəran otu, yəni tisiyacelis götürüb xırda doğranılır. Bu qarışıqdan 2 xörək qaşığı götürüb yarım litr suda qaynadın. Sonra 6 saat termosda saxlayın.
yeməkdən sonra gündə 2 dəfə yarım stəkan için. Zəif görmə zamanı bir xörək qaşığı it burnu götürüb 2 stəkan suda 5 dəqiqə qaynadın. Soyduqdan sonra yarım stəkan olmaqla gündə 2 dəfə qəbul edin. Bədənin zəifləməsi və ağır fiziki yorğunluqdan sonra belə bir müalicəvi çay içə bilərsiniz. 25 qram quru it burnu, ada çayı yarpağı, nana yarpağı, qınıqotu yarpağı və çoban yastığını xırda-xırda doğrayın. Sonra bunları bir-birinə qatın. 2 xörək qaşığı götürüb 2 stəkan suda 5 dəqiqə qaynadın. Sonra 8 saat dəm alması üçün saxlayın. Səhər yeməyindən və nahardan sonra yarım stəkan, axşam isə 1 stəkan için. Meningitdə bir xörək qaşığı xırdalanmış it burnu meyvəsinin üstünə 1 stəkan qaynar su töküb 10 dəqiqə qaynadaraq 1 sutka dəmdə saxlamaq lazımdır. Sonra isə süzərək 50-100 mg bal qatıb gündə 2-3 dəfə içmək lazımdır. Sidik daş və öt daş xəstəlikləri zamanı it burnunun xırdalanmış meyvələrindən 20 gram götürüb, üzərinə 1 stəkan qaynar su töküb termosda 3 saat dəmə qoyun. Sonra süzüb gündə 2 dəfə yeməkdən sonra 100 mg için. Uşaqlara 50 mg vermək olar. Ürək əzələləri zəifləyəndə it burnu dəmləməsi ilə bal faydalı təsir edir. Bunun üçün bir xörək qaşığı quru xırdalanmış it burnuna 2 stəkan qaynar su töküb dəmləyin və soymağa buraxın. Soyduqdan sonra süzün 1-2 xörək qaşığı bal əlavə edib yarım stəkan olmaqla gündə 2-3 dəfə için. Xüsusilə qış fəsillərində it burnu bitkisindən müntəzəm istifadə etmək daha xeyirlidir. Bu ərəfədə orqanizmin vitaminləri olan tələbatının bir qismini it burnu bitkisi ilə təmin etmək mümkündür. Digər faydalı bitkilər kimi it burnudan da qədərində istifadə etmək lazımdır. Xüsusilə mədə xorası olan insanlar bu bitkidən məhdudiyyətlə istifadə etməlidirlər. Qan dövranında pozğunluqlar olan xəstələrə it burnu dəmləməsi içmək məsləhət görülmür. Aşağı təzyiqi olan xəstələrə isə it burnu dəmləməsinin istifadə eləmək olmaz. Uzun müddət it burnu dəmləməsi içmək qaraciyərin yükünü sürətləndirə və narahatçılıqlara səbəb ola bilər. Ürək damarlarının iltihabı xəstəliklərindən əziyyət çəkənlərə həddindən çox it burnu dəmləməsi içmək olmaz. Dermatoloji problemləri olan xəstələr it burnu dəmləməsi içən zaman diqqətli olmaları tövsiyə edilir. Əgər sizdə hər hansı xroniki xəstəliklər varsa, bu çayı qəbul etməzdən əvvəl həkimlə məsləhətləşin. Daha bir faydalı videonun sonuna gəldi. Videonu bəyəndinizsə və bu tip daha çox video hazırlamağımı istəyirsinizsə, videonu bəyənə və kanala abunə olaraq bildirişləri aktiv edə bilərsiniz. Sizinlə mən idim, Nuran Əsəd. Yeni videoda görüşmək ümidi ilə sağlıqla qalın.